Biz artık geldik hara? Kendin adı nedir? Molla İsaqlı. Yerli əhali əsasən nə işlə məşğuldur? Adınız nədir sizin də? Mənim adım İsmail Ocağın Şahoğludur. Gəl sənə hinduşka kebab pişirin. Amma ondan qabaq, mən gələk bu hinduşkanı tutum. Bizim üçün onu tutdular. Bir baxın görün, Elman neyinir? Sənətkarlıq tapmasan da, sənətkarlar tap.